Öncə mən cəmiyyətimizdən, türmə cəmiyyətindən təşəkkür edirəm ki, ənənəvi olaraq bu ildə 22 may, ona artıq 28 may il dönümləri münasibətilə bu tədbiri keçirdir və bunun təşkilat komitəsi müstəqbərdən, Qarda xanımdan, Qaymaz bəydən, bunun başqa zəhmətini çəkən Əhəd bəydən gözü burada dəyir və digər qurma üzvlərindən ki, yəqin bunu qərar almağına söz veriblər hamısına, minnətdarlığını bildirirlər. Və bu işlərinə çox dəyər verirəm ki, 22 mayı, 28 mayı birlikdə, bir yerdə tədbir keçirməsinə qərar verirlər. Ona görə ki, bu iki hadisənin bir-birindən məntiqi və tarixi əlaqəsidir. Dostlar ki, zəhmət çəkiblər, gəliblər bura. Əlizə bəy, digər dostlar, bağdaş bəy, məndən əvvəl danışan dostlarımız nisbətən bu məsələdə müəyyən xroniki olaraq məlumat verdilər. Mən onlara qayıtmayacağım və 10 dəqiqəlik söhbətdə istəyirəm ancaq bu iki hadisənin necə tarixi və məntiqə əlaqəsi olduğuna bir işarə edəm. Təbii, Azərbaycan ölkəsi, Azərbaycan xalqı çox bir qədim bir xalqı və ölkədir. Atropatından bu tərəfə hansı ki, o vaxt istiqlaliyyətini əldə etmişdir. Çox enişli, yoxuşlu həyat sürüb, işqallara məruz qalıb, onlara qarşı vuruşub. Nəhayət, son dövrlərdə özündə, daxilində olan müxtəlif problemlər əsasında dünyada baş verən mühüm hadisələrdən, ilham olaraq o cümlədən Fransa inqilabının 1789-cu ildə dünyaya böyük bir təsir bağışladı. Yeni bir həyat yaratmağa çalışdı və onun da Səttarxan hərəkatı, onu da iştirak edən Məmməd Əmin Rəsulzadə və onun yoldaşları və bu hərəkatda Azərbaycan üçün əyaləti və vilayəti əncümənlər ruhunu əldə etməsi və o təcrübənin artıq istifadə edən Məmməd Əmin Rəsulzadə 28 mayda 1918-ci ildə şəraitdən istifadə edərək Azərbaycan Cümhuriyyətini təşkil edib və bu cümhuriyyətdən ən demokratik prinsiplərin həyata keçirilməsi və bir demokratik və parlamentaristi bir hükumətin parlament vasitəsilə idarə olunmasının əsaslarını qoydular və 2 ilə yaxın 23 ay yaşadığı dövrdə çox mütərəqqi qanunlar, qaydalar Azərbaycan xalqının o hissədəki Azərbaycan Cümhuriyyətinin ərazisini o dövrdə ehatə edildi. Təqribən 114 min kvadrat metr eləyə bildilər. Bu cümhuriyyəti dünyada tanıtırsınlar. 23 ölkədən artıq ölkələr rəsmiyyətə tanıdı. Xarici siyasətdə böyük uğurlar qazandı. Daxili siyasətdə isə həmçinin torpaq islahatı apardılar fəhlələr üçün. Mütərəqqi qanunlar keçirdilər, qadınların azadlığı üçün böyük addımlar atıb qanunlar qəbul etdilər. Ana dilimiz türk dilini rəsmi dil olaraq qəbul etdilər, ordu təşkili və s. Nəhayət şərait məntəqədə gərginləşdikdə o dövrdə məclisin qərarı ilə 3 səs əleyhinə bolşeviklərə təhvil verməyə məcbur oldular. Əlbəttə, 6 şərt onlar rəayət etməkdir. Ki, hansı ki, o 6 şərt sonra bolşeviklər tərəfindən rəayət olunmadı. O cümlədən 11-ci Qızıl Ordu Anadoluya gedən yolda Bakıya girməməsi, Azərbaycanın istiqlaliyyətini qoruyub saxlamaları, Azərbaycanda partiyaların müstəqil fəaliyyətlərinə imkan yaradıb və yaxud terror və belə bir həbs cəzalarına imkan verməmələri və s. və torpaq bütövlüyünü qoruyub saxlamalar. Təcrübə göstərdi ki,
bu şərtlər riayət olunmadı, Azərbaycan ərazi bütövlüyü də pozuldu. Elə ki, 18 may 1991-ci ildə yenidən Azərbaycan Respublikası öz müstəqilliyini əldə edən dövrdə 86,6 min kvadrat metr Azərbaycan ərazisində qalmışdı. Yəni, Dərbənd, Borçalı, Zəngəzur Azərbaycandan ayrılmışdı. Hansı ilə bu qərarın əsasında da yeni bir hücumlar başlayıb, 20%-dən artıq Azərbaycan əraziləri işğal olunub ki, bu günə qədər işğaldan azad olunub. Amma Azərbaycanın yenidən müstəqilliyi bərpa olunması bizim hansı ki, üzəyimizdə başlanmış milli hərəkata böyük bir nəfəs verdi və orada aparan mübarizə elə Səttarxan dövründən itərdə bir anda qəf olmamışdı, artıcılığına. Yəni bu gündəlik mübarizələr ki, mən də burada xroniki onlara işarə etmək nə fürsət var, nə imkan, bir hizmətinə insanın müstəqbəl olanı işarə elədilər. Amma bu tədrici mübarizələr öz inkişaf mərhələlərini, ətmüqdələrini, xiyabanı hərəkatında pişələrə, dövlətində və sonra 29-cu Rəhmən qiyamində və ondan sonralar göstərirdi. Yəni, nəhayət Azərbaycan Respublikasının yenidən cümhuriyyətinin müstəqilliyinin bərpa etməsi güneydə bizim xalqımızın bütövləşməsinə, demokratlaşmasına, millətləşməsinə yeni bir nəfəs verərək, yeni bir cərəyan meydana gəldi. Hansı ki, 22 may belə bir tədrici mübarizənin nəticəsi. 22 may yanında və onda bundan əvvəl göstərilən o video filmlərdə şüarların analizində biz görürük ki, həqiqətən də Pəhləvi rejimi və İran İslam Respublikasının dövründə asimilasiya siyasəti, türklərə təhqir və bir reaksiyadır və onların hamısını puça çıxartmaq üçün haray haray ilə türk həmşuarı ilə çox dərindən öz hüviyyətini, identitetini, mənliyyətini, tarixini qoyur ortaya və gözəl bir cavab verir. Və yaxud türk dilində mərəsə gərək olsun hər kəsə əslin əvvəlində müşriyənin başladığı maarifləndirmə prosesinin təkmili və yaxud Azərbaycan Cümhuriyyətində məktəblərin açılması və ya pişələr dövründə yenidən rəsmiyyətləşinin ardıcan olaraq kimi maarifləndirməmizin yenidən tələbini ortaya qoyur. Və yaxud Qarabağ bizimdir deməkdə yenə də orada göstərir ki, vaqəən Azərbaycanlılar cənubda, üzəyində ya harada itirmiş topraqlarının heç bir əl çəkmir, heç əksinə olaraq milli tarixi topraqlarına sahibi olduğu, varisi olduğu onların yenidən əldə etməsini çox şücaətlə davam edir. Ya Azərbaycan oyaqdı, varlığına dayaqdı, ya biz bu kimi şüarlar onu göstərir ki, nə qədər vətənpərvər, nə qədər qədimi tarixinə əlaqəsi olan bir xalq yenidən ruhu yüksəlməyə başlayıbdır və yeni milli tələblərini çox yüksək formada, çox modern formada və demokratik formada ortaya qoyur və faşistlərə qarşı, komünistlərə qarşı, hər hansı rəngdə olur olsun sözün. Elə o qiyamın təsirində tamamilə güneydə yaşayan xalqımız yeni bir atmosferiyə nail oldu. O da bundan ibarətdir ki, bu günləri daha Azərbaycan ülkü çox bacarıqla təhqirdən qurtarmış, çox başı ucalıqla idman meydanlarında seçki kürsülərin dalısında və yaxud mədəni fəaliyyətlərdə tamamilə öz sözünü ortaya qoyur, istəyir, tələb edir və ardıcı mübarizəni davam edir. Məsələ bununla ibarətdir ki, o qiyam, 22 may qiyamı niyə son qələbiyə nail olmadı və biz nailiyyət əldə etmişik, bir müsbət atmosferə əldə etmişiksə, bunu hansı mərhəliyə çatdıra bilərik?
Bunun çok güzel bir tahlile ihtiyacı var ki bizi bu yolumuzda edebilsin bir çırak şemkinin istifade edebilir. Müsbət atmosfera dünyada get-gedə genişlənir. Hansı ki, vaxtıyla öz müqəddəratını təyin etmə hüququndan danışan istər Azərbaycanlı, istər qeyri-Azərbaycanlılar böyük dövlətlər vasitəsilə diqqətə alınmırdılar və yaxud onların jandarmaları vasitəsilə məntəqədə sərqub olunurdular. Bu günlərim, yəqin siz dünən Yusra Cünov olanın çıxışına qulaq astınız. Orada ən dünyanın süper dövlətinin prezidenti dəfə-dəfə öz müqəddəratını təyin etmə hüququna, kiçik millətlərinə təkid edir və insan haqlarına təkid edir, azadlıq prinsiplərinə təkid edir. Düzdür, görünür ki, hələ belə bir insan özü də öz məmləkətində o qədər də gücə malik deyil. Çünki həm partiyası kongresdə demokratlardan sıxır nə qədər bunu tənqid edir və ya o birisi həm partiyası bunu ehtiyata dəvət edir və ya rəqib tərəflər cümləyi haqlar istilah deyəndə onlar nə böyük bir cəncal yola salırlar ki, bu sözlər nədir? Misal üçün, əgər Filistin xalqının haqlarından müdafiə etməyə başlayır Obama, onlar hələ buna dəstək vermirlər. Deməli, ancaq fəza atmosfera yaratmaq addımları gedir onların tərəfindən. Xoşbəxtlərinə onun dediklərindən Alman və Almaniya, Böyük Britaniya dəstək verdilər müəyyən hissələrinə, xüsusən İsrail-Filistin müharibələrində və yaxud məntəqədə gedən regionlarda. Demək, bu onu nişan verir ki, bizim cənubda öz müqəddəratını təyin etmə hüququna həm öz içəridən xalqımızın ayıqlığı və həm də dünyada atmosfera, müsbət atmosfera var və biz ondan eləyə bilər layiqincə istifadə edirik. Yəqin ki, mənim 10 dəqiqəm xanda xanım baxıb, deyir ki, bəsdir. Mən sizin hər tək-tək sizə uğurlar diləyirəm. İnşallah ki, məcbur olsun ki, bu hadisələri, bir tarixi hadisələr təkin Təbrizdə oturub danışaq. Eşq olsun Azərbaycan xalqına, eşq olsun bu yolda çalışan insanlara və onlar ki, bu yolda canların qoyubları həbsidədirlər, onlara ruhlarına şad və əqidələndi möhkəm lazım. Çox sağ olasın, mənim.